ليس كمثله شيء ليس كمثله شيء وهو السميع البصير. الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين أما بعد. Bir kardeşimiz sual yönlendirip bu şekilde, demeli İslam'a davet eden insanlar var ve her biri hak olan İslam'a, hak olan dine davet ettiklerini söylüyorlar ve biz dinleyiciler olarak necə təyin edə bilərik ki, kim hakka davet edilir, kim İslam adına batılə davet edilir? İlk olarak aziz kardeşim, bu gözel bir sualdır, yani aktual bir sualdır. Bu suala belə cevap verə bilərəm ki, İnsan ilk öncə bəlli bir təməl əsaslar var ki, təməl əsasları az da olsa bilməlidir ki, haqla batili bir-birindən ayıra bilsin. Və bu təməl əsas odur ki, insan iman gətirdiyi zaman nəyə iman gətirdiyini və iman gətirəcəkləri məsələyə necə iman gətirməli olduğunu bunu bilməlidir. Və bunun təməl əsası da Quran və sünnəyə iman etmək, təsdiq etmək, Quran və sünnət çizgisindən ayrılmamaqdır. Və əlbəttə ki, sahabənin və ya sələfin fəhmi üzərinə bunu anlamaqdır. Çünki bugün kim ki gördünüz İslam'a dəvət edir, ola bilsin ayələr gətirir, ola bilsin hədislər gətirir, amma o ayəni o şəkildə anlayan yoxdursa və ya o hədisi o şəkildə anlayıb yaşayan birisi yoxdursa, deməli bu batıl bir etiqatdır. Çünki belə bir şey ola bilməz, mümkün deyil ki, bir ayə həmin kəsin dediyi kimi başa düşülsün, amma 1400 il ərzində və sahabə tabiin dönəmində, dövründə heç kim o ayəni elə anlayıb, elə yaşamasın. Əgər elə anlayıb, elə yaşamadılarsa, o dinin o şəkildə və o ayənin əhkamının o şəkildə yaşandığı bizə necə gəlib çatdı? Deməli, bu bizim öz ağlımızın təzahürüdür. Və buna görə biz Quran və sünnə əhkamlarının başa düşülməsi, yaşanması babında sələfin fəhminə dayanmalıyıq. Və bu da əlbəttə ki, bəzi dəlillərlə bizə bildirilir. Yəni, əlbəttə biz də bu sözü deyəndə, bu sözü dəlilləndirir, nəyə görə belə olmalıdır? Çünki Uzay Rəbbimiz Nisa Suresi 115-ci ayda buyurur ki, وَمَنْ يُشَيْقِ الرَّسُولَ مِنْ بَعْدِ مَا تَبَيَّنَ لَهُ الْهُدَى وَيَتَّبِعْ غَيْرَ سَبِيلِ الْمُؤْمِنِينَ نُوَلِّهِ مَا تَوَلَّ وَنُسْلِهِ جَهَنَّمَ وَسَأَتْ مَسِيرًا. Kim haq özünə apaçıq bəyan olunduqdan sonra Peyğəmbərə qarşı çıxar, Allahın Rasuluna qarşı çıxar və möminlərin yolundan ayrılarsa, onu getdiyi o yola vəsilə edərik, orası nəfs bir geliş yoldur. Fil cəhənnəmə məsələ, orası onu, yəni ateşin yolunda, cəhənnəmin yolunda bıraxarıq, orası nəfs bir geliş yoldur. Və bu ayəyə baxdığımız zaman Allah Azza və Cəllə Peyğəmbərə qarşı çıxmaqla bərabər möminlərin yolundan ayrılmaqdan danışır. Baxın, burada dəst olunan möminlər Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanında yaşayan, onun tələbələri olan, dini ondan alan, ən gözəl şəkildə bu dini yaşayıb sonraki nəsillərə ötürən sahabə nəsildir. Hansı ki Allah Azza və Cəllə hələ həyatda ikən onları cənnətlə müjdələmişdir. Tövbə surəsində Yüce Rəbbimiz buyurur ki, والسابقون الأولون من المهاجرين والأنصار والذين تبعوهم بإحسان رضي الله عنهم ورضوا عنه. Muhacir və ənsarlardan önə keçənlər və onlara ən gözəl şəkildə tabi olanlar, Allah onlardan, onlar da Allahdan razıdır. Baxın, Allah Azza və Cəllə necə də muhacir və ənsarı övür burada, sahabə nəslini övür və sonra onlara ən gözəl şəkildə tabi olanları övür və onların, Allahın onlardan, onların da Allahdan razı olduğunu bizlərə buyurur. Bu iki ayədə Allah Azza və Cəllə bizlərə sahabə nəslinin önəmindən danışır. Sahabə nəslində tabi olmağın önəmindən danışır. Dinin yayıcıları, dəvətçiləri, dini ilk ən gözəl şəkildə başa düşən və insanlara çatdıran Allah Resulü sallallahu aleyhi ve sellemin tələbələri, dostları, dava yoldaşları olan sahabələrdir. Necə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Xayrun nəsi qarni, thümməl-ləzinə yəlunəhum, thümməl-ləzinə yəlunəhum. İnsanların ən xeyirlisi mənim zamanımda yaşayanlar, sonralardan sonra gələnlər, sonralardan sonra gələnlərdir. Yenə başqa bir rəvayətdə Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, Usikum bi ashabi thümməl-ləzinə yəlunəhum, thümməl-ləzinə yəlunəhum. Sizə öz əsabımı tövsiyə edirəm, sonralardan sonra gələnləri, sonralardan sonra gələnləri. Baxın, yenə bu hədislərdə də Peyğəmbər sallallahu aleyhi ve sellem sahabədən, tabeindən və onların gözəl şəkildə tabi olan üç nəsildən danışır. Çünki bunlar dini ən gözəl şəkildə aldılar və yaşadılar və kitabları tədvin edərək, yazılar tədvin edərək bizim zamanımıza qədər gəlib çatan gözəl bir İslam əhkamı buraxdılar bizə. Kimin ki danışdığı ayət və hədislər bu alimlərin
sahabelerin yaşadığı din, danışdığı dinle eynidirsə, o zaman o haqqı bildirir. Kim ki ayələri öz nəfsinə görə yorumluyur, öz nəfsinə görə tərcümə edir, lakin onun anladığı kimi nə sahabə, nə tabiin, nə ətbaat tabiin o dini elə anlamayıb, elə çatdırmayıb, elə bildirməyibsə, deməli həmin kəsin danışdığı söz batildir. Ona görə kim ki sizə ayə söylüyür, sizə hədis söylüyür, həmən o ayə və hədisin ondan şərhini tələb edin. Onu o şəkildə başa düşən sahabə, o şəkildə yaşayan sahabə oldu mu? Yoxsa ayənin zahirinə görə, hədisin zahirinə görə sən özün oxuyub özün mü qərar verirsən? Bu çox önəmlidir. Öz ağlı ilə qərar verirsə bu sapıqlıqdır, bu azğınlıqdır. Yox, gətirə bilirsə həqiqətən də sahabənin onu yaşadığına, sahabə nəslinin, sələf nəslinin bu ayə, bu hədislə bu şəkildə əməl edildiyini gətirə bilirsə, artıq bu söz haqq olmuş olur. Yəni biz əqidəmizi, əhkamlarımızı, suluq, hər bir şey, həyatımızda yaşadığımız hər şeyi sələfin fəhminə dayandırmalıyıq. Bu dindir, bu bizə aid olan bir şey deyil. Bu Allahın haqqıdır, Rasulunun haqqıdır, bu dindir. Və onlar dini bizə necə çatdırırsa, necə yaşadırlarsa, biz də o şəkildə dini yaşamalıyıq və insanları o şəkildə çatdırmalıyıq. Bu metod öyrənildiyi zaman haqq danışanla batil danışan bir-birindən ayrılmış olacaq. Rəbbimdən diləyim olur ki, Allah Azərbaycəllə eşidib faydalanan qullardan etsin. Və elhamdülillahi Rabbil alamin.